Şəkərova Flora İlham qızı, Şirvan şəhərindən doğulmuşam. 6-cı aya yaxındır bu ərazilərdə yütəlimlə bərabər. Mina təmizləyirsiniz? Bəli, bəli, 2 aydan artıqdır ki, təhlükəli ərazilərdəyik. Bir qadın üçün çətin deyil ki, bu mina təmizləmək, prosesdə iştirak eləmək. Çətinliyi olduğu qədər də qürur verici olduğuna görə elə də çətin gəlmiş. Mənim ki, şəxsən çətin deyil. Minalar hansı ərazilərdədir? Ən çox hansı minalar var? Ohanyan xəttindədir burada. Ən çox T-62 tankərinə mina, piyada əleyhinə PM-2. Ən çox bu mina? Bəli, bu minalar. Yəni, həqiqətən təhlükəlidir. Çox, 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 çox. Yəni, məsuliyyət, diqqət, çox məsuliyyət olmaq lazımdır. Siz necə oldu, gəldiniz, bax bu prosesə, bu mina təmizləmədə iştirak elədiniz bir xanım kimi? Mən keçmiş hərbiçi olduğuma görə, ümumilikdə istehkamçılara həmişə hörmətim olub və bu sayı çox marağım olub mən. Və çox-çox sevinirəm ki, belə bir şans qadınlar üçün də yarandı. Buna görə də bizim prezidentimiz Ümid Mirzəyevə çox təşəkkür edirəm, rəhbəriyyətinə çox təşəkkür edirəm ki, bizə bu şəraiti yaradıblar və xüsusi diqqət göstərirlər bundan bağlı bizə. Çox təşəkkür edirəm onlara. Bax, evdə qadın işləri ilə məşğul olursunuz, amma gəlib burada da mina təmizləyirsiniz. Nə dərəcədə uyğundur? Onların qəti şəkildə uyğunluqları yoxdur bir-birinə. Bu daha çox çətindir. Amma mənim xarakterimə yaxın olduğuna görə bu mənə daha asan gəlir. Bir səhv insan ölümdür də bu? Təbii ki. Biz eşitdiyimizə görə ölüm axtarıq torpağın altında. Yəni belə minaları çıxartmaq, mina zərərsizləşdirmək. Qadın üçün çətindir, amma öhdəsindən gəlirik. Gəlirsiniz. Bax, burada minalar çoxdur, bax, ərazilərdir. Buralar döyüş ərazisidir. Döyüş ərazisidir. Burada yararlı, yararsız silah sursat qalıqlar ən çox mina öbürsə ərazilərdədir. Ən çox hansı minalara rast gəlinir, döyüş sursatlarına rast gəlinir? Minalar, tank əliyinə minalar, TM-62, sonra piyada əliyinə PM-lər, PM-2. Amma belə silah sursat olur, mina atan mərmiləri, sonra yəni bir çox sursatlar olur da, partlayıcısı olan, bombacıqlar. Yararsız hala gəlmiş sinariyyatlar. Onlar tapandan sonra nə edirsiniz? Rəhbəriyə məruz edir qrup rəhbərimiz. Bizim aidiyyatı, biz qruplarımız var. Onlar yaxınlaşırlar, təhvil alıb zərərsizləşdirirlər. Öz aidiyyatı sahələrində. Uğur olsun sizə. Çox sağ olun. Şübəyiniz olsun. Həqiqətən təhlükəli işiniz var. Bir xanım içində pislər. Borcumuzdur. Qürur duyuruq. Çox sağ olun.